Azərbaycanda növbəti dəfə zəlzələ qeydə alınıb. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seysmoloji Xidmət Mərkəzindən Doğru Xəbər Azərbaycan kanalına məlumat verilib. Verilən məlumata görə zəlzələ Quba rayonu ərazisində bu gün səhər saat 05:52 radələrində 3,3 bal gücündə qeydə alınıb. Zəlzələnin ocağı 42 kilometr dərinlikdə yerləşib. Onu da bildirək ki, yeraltı təkanlar demək olar ki, hiss olunmayıb.